305 manatının 5 manatına kimi dələduzlara göndərən Səlmi Cənnətova. Son zamanlar məlum məsələdir ki, dələduzluq halları artıb və mən də o qurbanlardan biriyəm. Bir dəfə rəfiqəm Vyetnamda idi və mənə Telegram üzərindən yazdı ki, Səlmi, mən çox pis vəziyyətdəyəm, burada nömrəm və kartlarım işləmir, mənə kömək elə. Təbii ki, mən də səyahətçiyəm, bu halların çox olduğunu bildiyim kimi ona çox tez kömək eləmək istədim. Çox tez dediyimdə səhər saat 7-8 aralığı idi, hansı ki, mən yuxuluydum. Normalda yuxulu olduğuma görə də heç fikirləşmədən, nə qədər lazımdır, o mənim müəyyən bir məbləğ dedi. Mən də balansımda olan 305 manatın hamısını göndərdim. Normalda fikirləşərdim ki, bir 5 manat özümə saxla, bunu heç eləmədim. 305 manatı göndərdim, sonra hətta 1-2 saatdan sonra yenə göndərəcəyimi bildirdim. Çünki bunu çox normal qəbul edirdim. Biz ikimiz də səyahətçiyik və xaricdə nömrələrlə bağlı, kartlarla bağlı bəzən problemlər olur. Biraz gözləsəydim, biraz səbr eləsəydim, daha doğrusu araşdırsaydım, 1-2 saat səbr eləsəydim, bəlkə heç bu səhv eləməyəcəkdim. Əslində əvvəldə çox professional idi və burada şübhələnməmişdim təbii ki, amma sonradan israrla pul istəməyi artıq məni şübhələndirdi. Həm də bu Telegram üzərindən yazılmışdı mənə. Normalda biz həmişə doğrudan da Telegram üzərindən mesajlaşırıq. Məsələn, başqa rəfiqə mənə yazsaydı və yaxud da pul istəsəydi Telegram üzərindən, mən bəlkə də aldanmazdım. Sırf bu rəfiqəm WhatsApp istifadəçisi deyil, Telegram istifadəçisidir, ona görə də sözünüzə aldandım və Telegramda bildiyiniz kimi ad yazıldığına görə o hissəsinə də fikir vermədim. Əslində məni tanıyanlar bilir ki, mən bu tip mövzularda çox diqqətçiləm. Amma bəzən qarşındakı adam səndən daha diqqətçil olur və sənin zəif nöqtələrindən istifadə edir. Məsləhətim budur ki, ilk növbədə pul göndərməmişdən qabaq qarşınızdakı insana bunu dəqiqləşdirin. Ən azından əlaqə saxlayın, biraz da səbr eləyin, yuxudan durun, sonra qərar verin və pulu göndərəndə məncə axıra kimi göndərmək lazımdır. Ən azından qəpiyinə kimi göndərmək lazımdır, bir qismini özümüzə saxlamalıyıq.